Ali məhkəmədə azərbaycanlı qadınları Türkiyədə cinsi istismara məruz qoymaqda ittiham olunan Arifə Abbaszadənin kassasiya şikayətinə baxılıb. Big Az Oku Az'a istinadən xəbər verir ki, hakim Gülzar Rzaevanın sədrliyi ilə keçirilən iclasda qərar elan olunub. Qərara əsasən qadının kassasiya şikayəti təmin edilməyib. İttiham aktına əsasən Arifə Abbaszadə Azərbaycan vətəndaşı olan qadınları aldadaraq Türkiyəyə aparıb. O, qadınları Türkiyədə dayə, xadimə və digər bu kimi işlərlə təmin edəcəyinə vəd verib. Lakin qadınları otellərə yerləşdirəndən sonra onların ümumi vətəndaşlıq sənədlərini əllərindən alıb. Sonra da qadınları ayrı-ayrı ünvanlarda pul müqabilində kişi müştərilərə görüşdürüb. Zərər çəkmiş qadınlar Azərbaycana qayıtdıqdan sonra Daxili İşlər Nazirliyinin İnsan Alverinə Qarşı Mübarizə Baş İdarəsinə müraciət ediblər. Zərər çəkmişlərin şikayətinə əsasən Arifə Abbaszadənin barəsində Cinayət Məcəlləsinin 144.1.1 maddəsi ilə cinayət işi başlanıb. İstintaq dövründə və birinci İnstansiya məhkəməsi dövründə Arifə Abbaszadənin barəsində başqa yerə getməmək qətimkan tədbiri seçilmişdir. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə o 4 il müddətinə azadlıqdan məhrum edilib.